qayda bozalıq sadır qılıbsınız. Yəni miyari hüccətlərə gəlməzsiniz. Avtomaşına təqişli hüccətlər yox. Xalat bu çəmə mənə bəyanlama rəsmiləşdirilib avtomaşına vaxtınca uşaqlısınca yerə meydana qoydurlar. Nəmə səbəb tonat qoysunuz bunu? Mən yaxında gəldim elə bunu bilmə öydə durub edim mənə çıxıb edik bir aparatla bilən. Uşaq avtomaşına təqişli hüccətlə bilən özünüzə təqişli avtomaşından başqa hüququ bir üçün miyara hüccətlərinizi təqdim qılsanız, yanınızda qaydaçılıq yoxlamanız mı yox? Yanınızda. İyi qısa məlumatnaması mı yox avtomaşına təqişli buğa? Yol hərəkəti qaydasının 7-ci bəndinə əsasən avtomaşınanız vaxtincalıq uşaq duruş üçün cərimə meydana qoydurulardı. Düşünərlimi? Bazı tez şirk tutmuş, siz yan aynalarınızı karayta bağlansınız, tüsünüz getirdik de. Bu boyunca ruhsatlama almağansınız. Bize de elektronik planşette çıkmayı tuttu yine. Tez şirk tutmuş, ruhsatlamanız çıkmayı tuttu. Bilgilenen tertipte yan aynalarınızı ruhsatlamasız karayta bağlanmanız için size memuru beyanlama resmileştirilip avtomaşına vaktin çalıp uşak duruşunca meydana koydurulardı. Düşünürlü mü? Ruhsatlama alıp, keyin onu atın. Yaxşı mı? İtibarlı bulun bundan ki yol hareketi kaydalarına bayağı kılın.